Salam hər kəsə, mən Nicar. Azərbaycan Dövlət Neft və Sənaye Universiteti Marketing 4-cü kurs təhsil alıram və artıq diplom işimi yazmağa başlamışam. Bu video məsələ diplom işim haqqında olacaq və uzun zaman ərzində çəkiləcək. İstəyirəm ki, diplom işimi yazmağımı, onun müdafiəsini başdan sona qədər sizin üçün çəkim və paylaşım. Artıq müəyyən araşdırma, əsas araşdırma və bir neçə səhifə yazmışam diplom işimdə. İmtahanlardan sonra müəlliməm ilə əlaqə saxladım. İlkin görüş istədim. Görüş ərzində o mənə izah elədi nə etməli olduğumu və nə araşdırmalı olduğumu. Əsas etməli olduğumuz şey deməli, lazımlı jurnallar, məqalələr, kitablar, bunları axtarıb tapmaq və yalnız bizə lazım olan məlumatları oradan filtrləyib götürmək və öz məqaləmizdə istifadə etməkdir. Əgər ki, diplom işinə başlamamışsınızsa, narahat olmayın. Onun necə yazmalı olduğunuz barədə sizə diplom işi rəhbəriniz məlumat verəcək. Mən hal-hazırda pandemiyaya görə onlayn olaraq görüşürəm və suallarım olduqca da mail üzərində əlaqə saxlayıram. Lakin diplom işinin strukturu, necə yazmalı olduğunuz barədə, yəni burada font, böyüklüyü və strukturu barədə isə rəhbərlikdən məlumat verməlidirlər. Bizə bir Word faylını göndərdilər və onun içində bu öz diplom işimiz və təqdimat barədə tələblər yazılmışdır. Yəni ki, diplom işimizi hazır etdikdən sonra göndərəcək, bu yoxlanılacaq. Daha sonra isə təsdiq olunduqdan sonra biz təqdimat edəcəyik. Artıq uzun zaman keçib, martın 28-idir. Və mən diplom işimin çox böyük bir hissəsini yazmışam. Qeyd edim ki, diplom işim 3 hissədən ibarətdir. 1, 2, 3. Birinci hissədə mövzum ilə bağlı əvvəlki ilə araşdırmaları, fikirləri qeyd etmişəm. Yəni, bu literature review olaraq qeyd olunur. Lakin təəssüflər olsun ki, o qədər də geniş bir mənbə yoxdur. Çünki COVID-19 pandemiyası daha yenidir. Ümumiyyətlə, pandemiya haqqında məlumat var, lakin bunun biznesə təsiri və yaxud biznes etikasına təsiri haqqında hərəkəli geniş araşdırmalar edilməyib. Çox az mənbə var. İkinci hissədə dünya təcrübəsindən, üçüncü hissədə isə Azərbaycan haqqında yazdım. Yəni, hal-hazırda Azərbaycan haqqında olan bölmədəyim və Azərbaycan haqqında olduğum bölmənin yazılarını tamamlamaq üzərəyim və istəyirəm ki, ən qısa zamanda araşdırma hissəsinə keçim. Qeyd etmək istəyirəm ki, fevralın 28-i artıq mənim araşdırma edəcəyim Google Survey linki hazır idi və onun mən ətrafımdakı sırf COVID-19 pandemiyası vaxtı Azərbaycanda və yaxud xaricdə işləyən əsasən Azərbaycana fokuslanmışdım, lakin orada yerli və ya xarici şirkət olduğunu təbii ki qeyd etmələrini istəmişdim. COVID-19 vaxtı işləyən insanlardan xahiş etdim ki, bunları qeyd eləsinlər, suallara cavab versinlər. Əslində kifayət qədər cavablar gəldi, bu artıq məni qane edir və bu bir ay ərzində mən yığdığım cavabları, yığdığım məlumatı növbəti günlərdə işləməyə başlayacağım və onu faylıma yazmağa davam edəcəm. Və eyni zamanda da burada mən startaplara da fokuslanmışam. Azərbaycanda bu pandemiya vaxtı startapların hansı çətinlikləri olub, hansı onlar inkişaf ediblərmi, yoxsa onlar üçün bu vaxt fürsətmi, yoxsa çox çətin bir dönəmmi olub. Bunu araşdırmaya çalışıram. Universitet tərəfindən göndərilən deməli təlimatlarla orada qeyd olunmuşdu ki, Excel-də edilən araşdırmalar o qədər də qəbul olunmur. Yəni, burada Stata, Evios kimi digər softwarelərdən istifadə etmək lazımdır. Hal-hazırda mən seçim edirəm, yəni hansı software istifadə edə bilərəm, analiz üçün böyük ehtimal ki, SPSS istifadə edəcəm. Onu öz kompüterimi quraşdırıb və artıq araşdırma hissəsinə keçəcəm. Bu hissə simulyasiya hissəsi əslində ən çətin və ən maraqlı hissədir. Çünki indiyə qədər topladığımız data və teoretik məlumatları indi sanki praktikada və elmə hər hansı bir töhfə vermiş oluruq bu simulyasiyada və nəticələrini yazıb, onun limitations və öz fikirlərimizi əlavə edirik və gələcək araşdırmalar üçün biz orada məsləhətlər veririk və
və qeyd edirik ki, biz bunu tapdıq və bu nəticəyə gəldik və gələn araşdırmalar bu istiqamət üzrə gedə bilər. Və təbii ki, orada hipotez hissəsi olur ki, biz bu araşdırma etməkdən öncə bunu qeyd edirik ki, bu ola bilər, yoxsa ola bilməz. Burada hipotez hissəsində və araşdırma sonucunda sonda nəticəyə gəlirik ki, biz hansını təsdiq edirik və necə ola bilər. Bu artıq çox detallı hissələrdir. Bunlar araşdırma etdikcə və sonra yazdıqca bunların hər birini özümüz araşdıraraq və anlayaraq görürük ki, bunlar necə alınır, necə gedir. Ümumi olaraq qeyd etmək istəyirəm ki, araşdırma başlama çox tez başlama lazımdır. Çünki hal-hazırda martın 28-idir və mən çox insan tanıyıram ki, ya ola bilər ki, bu məsuliyyətli, ola bilər bu özləri tərəfdən, ola bilər universitet və yaxud müəllimi tərəfdəndir və araşdırma etmirlər və yaxud hələ yazmağa başlamayıblar. Bunun bir pis tərəfi var ki, sırf simulyasiya hissəsi onlarda çox çətin olacaq. Çünki datanın yığılması həqiqətən də çətindir. İnsanlar linkləri doldurmağa o qədər açıq deyirlər və bu hissəsi həqiqətən də problemlidir. Plagiarizmla bağlı bir neçə qeydim var. Onu demək istəyirəm ki, əsas buna çox diqqət etməmiz lazımdır. Çünki məsələn ingilis dilində yazırıqsa, ingilis dilində olan mənbədən götürəndə bu bizə çox rahat gələ bilər, oradan götürüb kopyalayıb. Öz işimizə və yaxud cəmi bir neçə sözü dəyişə bilər. Daha çox istinad edərək onu öz fikrimiz kimi, özümüz necə başa düşürüksə elə yazmalıyıq. Çünki və sonda da mütləq istinad olaraq bildirməliyik ki, bu mənbədən istifadə olunur. Plagiarizmə çox diqqət etməliyik. Bəzi universitetlər 5%, bəzi universitetlər 15%. Yəni, belə qəbul edirlər. Hər birinin öz tələbi var. Lakin mən bildiyim qədərlə optimal olaraq elə 5-15% arası olması qəbul ediləndir. Ondan çox çox hesab olunur və sizə geri qaytarılır sənəd. Sənəd bizim universitetdə 3 dəfə yoxlanılır. Yəni, ilk dəfə göndərirsiniz, sizə plagiat test edirlər və deyirlər ki, bu plagiatdan keçdi və artıq yoxlanmaya göndərilir. Lakin keçməsə ilk plagiatdan, bunu sizə geri göndərilər və deyirlər ki, düzəliş edin və plagiatı azaldın, qəbul etmirlər. Bu 3 dəfə davam edir və 3 dəfədən sonra böyük ehtimal ki, qəbul etmirlər. Bu barədə heç vaxt işləməmişəm ki, hər hansı bir tələbənin qəbul etməsini, lakin geri qaytarılanlar olub. Bunu diqqət etmək lazımdır. Hər hansı bir mənbədən yazını heç vaxt tam olaraq kopya etmək olmaz. Bu istər Azərbaycan dilindən mənbə olsun, istər rus, ingilis və yaxud fərqi yoxdur. Və çevirəcəyiniz dilə də fərqi yoxdur. Mən ingilis dilində yazdığım anda rus dilinə və yaxud türk dilinə olan mənbələrdən heç bir cümlələri, heç bir ifadələri kopyalamıram və lakin parafraz edirəm. Bu nə deməkdir? Bunun çox xüsusi saytlar var. Bunlardan məsələn Quillbot ola bilər. Ən məşhuru və ən yaxşısıdır. Quillbotdan istifadə edərək bəzi cümlələr olur ki, onlar çox standart olur və həqiqətən də çevirə bilmirik. Yəni buna ya ola bilər ki, lüğət bazamız ya da ola bilər ki, öz fikirlərimiz və yaxud o anda çevirə bilməməyimiz ola bilər. Bu an Quillbotdan istifadə edərək bunları parafraz edə bilərik. Yəni ki, cümləni ingilis dilində biraz daha çevirib və sinonimlərlə əvəz eləyə bilərik. Artıq iyul ayıdır. Videonu çəkməyə fevralda başlamışdım və uzun zaman keçib bu vaxt ərzində həm etdiklərimi sizə danışdım, həm də ki, mənim üçün maraqlı bir təcrübə oldu. Bu prosesi video qeyd elədim. Düzdür, yalnız mənim danışdığımı qeyd eləmişim burada. Çünki fiziki olaraq heç bir yerə getmənim və yalnız kompüterdə yazdığım üçün, hər hansı bir kitabxanaya və s. getmədiyim üçün yalnız özüm belə çıxış şəklində sizə çəkdim. Və artıq diplom işimi vermişəm, qiymətlər bəllidir. Diplom işində 94 balla qrup birincisi olaraq bitirdim və ümumi ortalamada isə ikinci yerdə bakalavrumu bitirdim. Son prosesləri danışmaq istəyirəm. Beləliklə, biz hazırladıq diplom işlərini və universitetə göndərdik. Simulation hissəsində mən Excel-dən istifadə eləmişim, lakin daha sonra SPSS proqramında da müəyyən riyazi hesablamalar edib, mənə lazım olan hesablamalar edib, onları da əlavə elədim. Ki bu EVUS, STATA, SPSS kimi proqramlardan istifadə eləmək demək olar ki, mütləqdir və
və üstünlükdür diplom işində. Və əlavə olaraq araşdırmamı tam qeyd elədim, tam yazdım və nəticələri yazdım və göndərdik. Müəyyən bir tələblər var idi universitet tərəfindən. Onlar yeniləndi bu il, yəni bu son anda bizə bildirildi və ona uyğun quraşdırıldı diplom işi, format, stil və s. Daha sonra ilki müdafiəyə göndərildi. İlk olaraq bizə deyilmişdi ki, deməli, biz onlayn olaraq danışacağıq, lakin daha qərar çıxdı və buna görə də biz yalnız ilki müdafiəyə göndərdik sənədlərimizi və ilki müdafiədən keçdikdən sonra sənədlər avtomatik olaraq əsas müdafiəyə keçdi. Əsas müdafiədə bizim iştirakımız olmadan sənədlər yoxlanıldı, yəni bu diplom işi yoxlanıldı və məzmununa və kontentinə və s. yəni hər bir məsələyə görə dəyərləndirilib qiymət yazıldı. Əsas müdafiədə biz danışmadıq, çıxış eləmədik, lakin ilk öncədən bizə yanvardan deyilmişdi ki, biz təqdimat hazırlayacaq və təqdim edəcəyik. Bu olmadı bakalavrlarda. Diplom işini yazıb bitirdikdən sonra isə həm elektron formatda göndərdik universitetə, həm də ki, print edib, cildləməklə və tələb olunan deməli, formatda universitetə print şəklində, yəni çap olunmuş şəklində təqdim etdik. Son olaraq onu bildirmək istəyirəm ki, əgər ki, diplom işinə başlayırsınızsa, diplom işi yazacaqsa, bir neçə məqama diqqət etməlisiniz. İlk öncə universitetdən dəqiq hansı format tələb olunur, nələr tələb olunur, bunu istəyin, çünki ona uyğun siz yazmalı olacaqsınız. İkincisi, diplom işi rəhbərinizlə sıx əlaqədə olun və ondan tələb edin ki, sizə kömək eləsin. Bəzi tələbələr olur ki, deyirlər ki, bəs diplom işi rəhbərlərinin vaxtı çox az olur və onlar ona kifayət qədər diqqət göstərmir. Lakin bu cəhətdən mən belə bir çətinliklə rastlaşmadım. Diplom işi rəhbərim hər bir məsələdə dəstək oldu. Buradan da ona çox sağ ol deyirəm və biz bir yerdə bunu bacardıq və diplom işində yəni uğurlu bir nəticə əldə elədik. Daha sonra tez başlayın və araşdırmaya çox vaxt ayırın. Araşdırmaya vaxt ayırdıqda isə aldığınız məlumatları, tapdığınız məlumatları mütləq referanslarla bir yerdə bir yerə yığın. Yəni hər hansı ola bilər web dokument olsun və yaxud Word fayl olsun və yaxud adi notli applikasiyalar olsun, fərqi yoxdur. Bunları bir yerə yığın. Çünki daha sonra bu məlumatlar sizə lazım olacaq və unutmayın deyə bir yerdə saxlamaq lazımdır. Və bu məlumatlar, məsələn, məndə belə bir məlumat var idi, mən onu ilk hissədə istifadə eləməyi düşünürdüm. Lakin diplom işi yazdıqda gördüm ki, bu daha çox ikinci hissəyə uyğundur və orada daha yaxşı mən istifadə eləyə bilərəm. Son olaraq, maraqlı təcrübə oldu mənim üçün. Sizə ümid eləyirəm ki, bu videoda nəyəsə öyrəndiniz, sizə necə kömək etmiş oldum. Baxdığınız üçün çox təşəkkür edirəm. Sağ olun. Növbəti videolarda görüşənədək.